Dağlar dirəklər kimidir. Dağlar yer qabığını təşkil edən ən böyük təbəqələrin hərəkətləri və toqquşmaları nəticəsində meydana gəlir. İki təbəqə toqquşduqda daha möhkəm olan təbəqə digərinin altına girir. Yuxarıda qalan təbəqə isə qıvrılaraq yüksəlir və dağlara əmələ gətirir. Bizim yaşadığımız yer səthi bərk qabıq kimidir. Daha dərin qatlar isə isti və maye tərkiblidir. Həmsinin bilinir ki, dağların stabillik xüsusiyyəti büklənmə ilə bağlıdır. Büşülmüş hissələr dağları dikustan relyefin təməlinə hadədir. Geoloqlar deyir ki, yer radiusu təxminən 6035 kilometrdir. Bizim üzərində yaşadığımız qabıq isə çox nazikdir. Belə ki, bu qalınlıq 1.5-48 kilometr arasında dəyişir. Qabıq nazikdirsə sülkələnmə ehtimalı böyük olur. Dağlar isə dirək rolu oynayır və yer qabığını stabil saxlayır. Quran-i Kərim də bu ayədə eyni şeyi deyir. Məğər biz yeri döşək, dağları da dirək etmədikmi? Nəbə surəsi 6 7-ci ayələr. Ayədə keçən əutəh sözü çadırı möhkəmləndirmək üçün istifadə etdiyimiz mismar və ya xud dirək mənasını verir. Dağlar geoloji bükülmələrin böyük təməlləridirlər. Yer adlı kitab geologiya və dünyanın bir sıra universitetlərində əsas dərs kitabı kimi tanınır. Bu kitabın yazıçılarından biri də Frank Prestər. O 12 il Abş elmlər akademiyasının prezidenti olub. Həmçinin keçmiş Abş prezidenti Jimmy Carterin də elmi məsləhətçisi olub. Bu kitabında o dağları mismar şəklində təsvir edir. Dağın özü bütünün kiçik bir hissəsi, kökü isə yerə dərin sabitlənib. Və Frank Bresə görə dağlar yer kürəsini möhkəm saxlamaqda böyük rol oynayırlar. Quran-i Kərimsə dağların yeri sirkələnməkdən qoruduğunu açıqca deyir. Yer onları sirkələməsindiyə orada möhkəm dağlar yaratdıq. Onlar istədikləri yerə rahat gedib gələ bilsinlər deyə orada geniş yollar əmələ gətirdik. Ənbiya surəsi 31-ci ayə Beləcə Quran ayələri müasir geoloji məlumatlarla da mükəmməl uzlaşır. Bu tipdə daha çox video üçün YouTube-da bəyinə kanalına abunə olmağı unutmayın.